Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sentyabrın 8-i 00:05 radələrində Ağdaş şəhərində 1996-cı il təvəllüdlü İlkin İskəndərlinin kəsilmiş-deşirmiş xəsarətlərdən xəstəxanada ölməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan News 24 aza verilən məlumata görə əməli törədən şəxsin saxlanılması istiqamətində polis əməkdaşları tərəfindən tədbirlər həyata keçirilir.